Salam əziz kanal izləyiciləri. Bu gün mən sizə Qəbələdə İsmail bəy Qutqaşınlı küçəsinə, Polad Həşimov küçəsinə yaxın olan 16 sot torpaq sahəsi təqdim etmək istəyirəm. Gördüyünüz kimi içərisində həm davan, həm də böyük hündür ağacları var. İki tərəfdən çıxışı var, həm sola, həm sağa torpaq sahəsinin çıxışı var. Bunun minimum 10 sot satılır. Torpaq sahəsi 16 sotlu, minimum 10 sot olmaqla satılır. Deməli, kupçalıdır. 9500 manatdan təklif olunur torpaq sahəsi. Əgər hamısı bir yerdə, 16 sotun hamısı bir yerdə alınsa, qiymətdə endirim olmayacaq. Bura Qəbələnin dediyim kimi Polad Həşimov, İsmail bəy Qutqaşınlı küçələri, bu da turistik küçələridir. Burada evlərin kirayəsi yaxşı işləyir. Bura investisiya yatırım eləmək istəyən olsa, yəqin ki, çox ehtimal ki, 2-3 il ərzində bura qoyduğu, yatırdığı vəsaiti geri qaytara bilir, götürə bilir. Əgər maraqlanan olsa, aşağıda əlaqə nömrələrimiz var, əlaqə saxlayın. Ümumiyyətlə, tək bu torpaq sahəsi yox, Qəbələdə satılan torpaq sahələri, kupçalı torpaq sahələri 1000 manatdan 17.000, 18.000 manata qədər olan fərqli torpaq sahələrimiz var ki, əlaqə saxlaya bilərsiniz, gəlib baxa bilərsiniz. Həmçinin hazır evlər və obyektlərdə var.